Həssas bir dönemde yaşayırıq. Öz isteğimizden asılı olmayaraq, hayat tərzimiz də dəyişir. Gündelik işimizi də, sosial qayğılarımızı da bu ümumbəşəri bəlanın diktəsinə uyğun tənzimləyirik. Azərbaycan Tibb Universitetinin Ağciyər Xəstəlikləri Kafedrasının müdiri, dosent Rafiq Bayramov, koronavirusun yeni ştammının kliniki əlamətlərinin dəyişdiyini bildirib. Əvvəllər alfa-beta ştamlarına yoluxan xəstələr daha çox iyi bilmə, dad bilmə hissinin itməsindən kürəkdə ağrıların olmasından şikayetlenirdiler. Hazırda delta ştammı ile hastalananların en çok şikayet ettikleri alametler ise boğazda ağrının, gıcıklanmanın olması, udgunma zamanı diskomfortun yaranması baş ağrılarıdır. Hararetin yükselmesi ise virusun bütün ştamları için karakteriktir. Tibb Universitetinin yoluxucu hastalıklar kafedrasının müdiri dosent Celal İsayev ise hazırki vəziyyətin epidemioloji cəhətdən bir qədər gərgin olduğunu, buna baxmayaraq büyük bir təhlükə gözləmədiyini vurgulayıb. Bildirir ki, ölkə səhiyyəsi koronavirusla bağlı tədbirlər sistemi hazırlayıb həyata keçirir və yaxın gələcəkdə aparılan işlərin nəticəsini görmək mümkün olacaq. Əhalinin bütövlükdə peyvəndlənməsində əsas məqsəd kütləvi immunitetin yaranmasına nail olmaqdır. Vaksinasiya həm yoluxmanın qarşısını alır, həm də yoluxanlarda xəstəliyin yüngül keçməsinə kömək edir. Müşahidələr də göstərir ki, reanimasiyaya düşənlərin böyük əksəriyyəti vaksin olunmayanlardır. Əhalinin ən azı 70%-i vaksinasiyadan keçməlidir ki, kütləvi immunitet yaransın. Hər iki mütəxəssis canlı təmasları minimuma indirməyi, ictimai nəqliyyatdan mümkün qədər az istifadə etməyi, kütləvi tədbirlərə qatılmamağı məsləhət görür.